Afarcılığın daşını atmışsan, deyirəm yox, verilişə giriş edirəm. Bilin ki, bugün muğam ustadlar olacaq verilişdə. Komanda, ay burada olan texniki heyət, bir el çalın da bizə. Hə, indi axşamınız xeyirli olsun. Biz tarla, qavalla bacardığımızı etdik. Aha. Əslində nə mən muğam ifaçısıyam, nə xanəndəyəm, nə musiqiçiyəm. Mən sadəcə aparıcıyam. Amma həmişə İslamla bərabər biz fərqliliyi sevən insanlarıq. Dedik ki, niyə də bugün belə başlamayaq? Bu bir addım atmış olduq da. Yəni, bilin ki, bugün bizim bax, bu gözəl verilişimizdə nələr olacaq? Qadasın hər vaxtınız xeyir olsun, xanımlar və cənablar. Sazımızı kökləmişik. Aha. Verilişə də hazırıq. Saz ifasına da, ifamıza da. Bəli. Hə. Mən əslində elə ilk qonağımızı necə dəvət etmək istəyərdim. Qaval əlimdədirsə bir qaval rəqsi gəlsin. Tamaşaçılar, bu deyəsən saz rəqsi idi, tar rəqsi idi. Yox, yox. Day-da-day-day-day-day-day-da. Yaxşı olun. Thank you.
olun. Bak belə şənlənməliyin. Niyə? Çünki elə bir xanım gəlir ki, adı Günaydı. Günay adını işidən kimi bu mahnı yadıma düşür. Görünə şıltaqdır. Günayım tez küsüb tezə barışır. Bak gələcək küsmüyüb. Nə də heç kimlə barışmaq istəmir. Sadəcə danışmaq və oxumaq istəyir. Gözəl qızımız, gözəl səsli Günay İmanverdiyeva gəlir. Gəlsin! Sağ olun, axşamınız xeyir olsun. Sizin bu pozitiv açılışla necə ola bilərik? İndi bir qüsurumuza baxmadan, indi bizi... Estağfurullah, çox gözəl idi. Oradan izləyirdim bizi, indi səhvimiz, zatımız var, dedim, müğəni deyirik. Heç bir səhv yox idi, çox gözəl pozitiv enerjiyle. Canım sağ. Hər kəsə muğamı sevdirmək lazımdır, bu, belə də sevdirmək olar. Belə də sevdirmək olar, hə. Təşəkkür edirəm, xoş gəlib bizim qızımız. Çox sağ olun, təşəkkür edirəm. Oxuyaq. Canlı oxuyaq. Qadasın alım, oxuyaq, hə, İslam? Nə oxuyacaq qızımız, indi özü bilir. Gittik. Gül nağılara
sənin nəyinə gərəkdir gülüm Öpən dodaq yox oxşayan əli Bir sevmişdim abalam bir də sevmək olarmı Bir könül yalan qurban iki sevgi olarmı Mənə deyirlər yarın vəfasızlıq eyləyir Bu vəfasızlığı Hoş gəlmisən əzizim, gəl əyləş. O mikrofonu götürə bilərsən, ürəyin hansını istəyir. Ay, təşəkkür edirəm Uğur ansamblına. Çox gözəl müşahidə etdi. Bəhmən, çox sağ ol. Elxan, təşəkkür edirəm. Yəni, burada bizim tar kamanımız var. Ozal, çox sağ ol əzizim, Toğrul qardaşımıza təşəkkür edirəm. Aha, gündə bir nağara ifaçısı dəyişir bizdə. Niyə? Anlaya bilmirəm. Nə baş verir? Haradadır Şahin? Aşısında əqəşən tamaşaçılarımızı salamlayıram. Şahin qardaşımız rayonda hüzurları düşübdür. Ona görə. Olsun, olsun, gedib. Tamam, tamam. Samir qardaşımızı. Bugün Samir əvəzidir Şahinim. Şahini də gözləyirik burada, dostumuzdur. Növbəti qonağımızı dəvət edirik. Gözəl səsi var. Gözəl ahəngi var və mən bir şey deyim ki, kənardan biraz əvvəl, hələ veriliş başlamazdan öncə bizi izləyirdi. Çox gülər üzü var. Bax, o gülər üzlük bizə lazımdır. Elgiz Əliyevi dəvət edək, gəlsin. Sağ ol. Elgiz, xoş gəlmişsiniz. Çox sağ ol. Necəsiz? Xoş görüşdük. Axşamınız xeyir olsun. Axşamınız xeyir. Salamlayıram sizləri və sizdən timsalında bütün bizi izləyən dəyərli tamaşaçılarımızı salamlayıram. Gözəl musiqiçilərimizi salamlayıram. Çox sağ ol. Təşəkkür edirəm. Ay, o nə sözdür? Bizə xoşdur. Elgiz, mikrofonla gəldiniz. Elə Günay xanım da belə gəldi. Canlı oxuyacaqsınız mı? Yoxsa necə? Canlı da oxuyacam. İstərdim bir mahnı var. Olsun. Onda verin, onu əziyyət olar. Mən onu tutum. Yox, estağfurullah. Qoyaram ora. Mən qoyaram. Yox, elə şey olar. Hə, elə isə Elgizin ifasını işləyək, burada yaxşı canlı düetlərimiz olacaq. Hatırlar, hatırlar, hatırlar.
saçlarında döndü dene. Hem de malu bindi mene. Hatireler hatireler. Hem de malu bindi mene. Hatireler hatireler. Hatireler. Aha, İlgiz, ne dediniz mənə? Gəl, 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 söhbətlər var. İlgiz mənə bir kompliment dedi, gəl, gəl. Sizi görəndə adam oxumaq istəyir. Görürsən, bax, hər insana deyilmir, o, məni görəndə oxumaq istəyir. Bax, gördün, oxudu. Zakir müəllim, onun qadasına, Zakirin illərin dostudur. Və bir şey deyim, mən siz oxuyanda inandırım ki, bu mənim fikrimdir. Elə bildim ki, Allah qəni-qəni rəhmət eləsin, Məmməd Bağır-Bağırzadə oxuyur. Mən onu hiss etdim. Mən bilmirəm, onu sizə deyiblər ya yox, amma elə bildim ki, onun belə tərzi idi, onun belə stili idi. Bəli, elə Məmməd Bağır-Bağırzadənin repertuarına. Nə danışırsan? Mən həqiqətən bilmirdim. Sadəcə elə bildim ki, Məmməd Bağır oxuyur. Allah rəhmət eləsin sənətkarımıza. Çox sağ olun, əyləşin. Deyirəm ki, Zakir gəlməmiş, biraz onun qeybətin qıraq da. Zakir qızını toyuna çağırmışdı səni. Zakir müəllimi efirdən görmüşəm, bir-iki dəfə üzbəyüz gəlmişdi. Məni çağırmadı, yalandan da deyir ki, illərdir dostam. Deməli, mənlə o bir yerdə institutu oxuyanda heç indiki uşaqlar hələ dünyaya gəlməmişdi. Soruş niyə çağırmayıb? Bəlkə paltarım yox idi Zakir giyinib gələsək. Bəlkə rəqsi də bilməyəcəkdim. Bəlkə mən oxuya bilməyəcəkdim. Saxladan ki, dalı gəlir, axı, davamı gəlir. Yox, sundayətdən bıraxşan propka olur, axı, tıxac olur. Tıxac olur, ona görə. Ona görə deyib ki, Zakir gələr, indi özü cavabını verər. Canımızdır, gözəl səsi var. Gəlsin Respublikanın əməkdar artisti Zakir Əliyev. Cavab ver. Salam əleyküm, axşamınız xeyir olsun. Bizi izləyən televiziya tamaşaçılarını rəydən salamlayıram. Aa, futbol maçı aparmırsan, he? Siz elə bundan rahatdır. Yox, canım. Proqram hələ davam edir. Zakir, xoş gəlmişsən, əzizim. Allah xoşbəxt eləsin balanı. Əlbəttə, zarafatda, amma niyə unutmursan? Allah bütün balaları xoşbəxt eləsin. Xoş gördük sizi, verilmişiz. Cavabdan qaçır, baba, bilmir nə cavab verir. Xəzər TV-nin bütün tamaşaçılarını salamlayıram. Verilişiniz uzuna bırakılsın. Ansamblımızı salamlayıram, gözəl müğənilərimizi salamlayıram, eşq olsun deyirəm. Və mahnımız gəlsin. Oxu, Zakir, oxu. Gözəl bir nəğmə ifadə. Oxu, can, oxu. Şirinim, şəkərim, nazını çəkərim. Şirinim, şəkərim, nazını çəkərim. Kimsəyə verməm səni, mənim sən mənim. Özgəyə verməm səni, mənim sən mənim. We'll be right back.
şekerim, nazını çekerim. Şirinim şekerim, nazını çekerim. Kimseye vermem seni, benim sen beni. Özgeye vermem seni, benim sen beni. Çağırmadın, toya çağırmadın, duyete çağırmadın. Seni duyele çağıracağım ben. Dayan elə harasıdır. Eyləş, xoş gəlin səncə. Elə duyel deyəm ben ama. Aha, reklamın vaxtıdır. Gəl bura, gəl. Ada məni ne inirsən? Yox, yox, sənə sual vermək istəyirəm. Nə sual? Reklamda cavab verərsən. Ne olub təngərəm? Qaşqabağın yerlə gedir. De görüm ne eləmişəm. Ürəyim güp güp edir. De görüm ne eləmişəm. Ay İslam, ne olub sənə? De görüm neyləmişəm, ürəyim güp güp edir. De görüm neyləmişəm. Mən səhərdən səndən soruşuram, heç nə demirsən mənə. Sən bilirsən ki, reklam vaxtında nə qədər mənə zəng gəlir ki, nə olub, nə olub, nə olub. Sən niyə heç nə yoxdur? Hər gün veriş aparıldı, adamıq da. İndi bir gün nasıl olar, bir gün əhval. Reklam, onda hamıya tamaşaçıları da elə bilər ki, biz dalaşmışıq. Bir dənə açıqlama ver, salam göndərəcəyin insanlar var. Hər kəsə salam deyirəm, hər şey əladır. Qonaqlarımız da, möhtəşəm qonaqlarımız var. Zakir bəy. Elgiz bəy, Ceyran Batandan narahat olanlar var idi. Gözəl insanları, gözəl sənətçilərdir. Hamısına hörmətimiz var. Mətanət xanımdır, gül kimi. Sırğalarıma baxın. Sırğalarım belədir bu gün. Bu günlərim sırğaları yol çəkir. Ansamblımız Uğur ansamblı. Bəhmən oturub başda. Kiməsə salam göndərirdin? Burdan Peyman qardaşımıza da salam verirəm. Salam göndərirəm. Bax, hamı narahat idi ki, Mətanət ona nəsə eləyər. Yox, yox, yox. Ay Mətanət, bizə necədir? Bax, gündəlik hər gün veriş aparırıq. Bəli. Bu insanıq da bir gün əhvalımız yaxşı ola bilər, bir gün pis ola bilər, bu gün biraz belə normal olur. Yəni, bax belə. İndi bax, danışıram, yenə könüldür ki, bu söhbəti uzatma. Ona görə ümumiyyətlə danışmıyorum. Ay, sağ ol. İndi keçdik qonaqlarımıza. Mənə çox maraqlı idi. Bax, reklam vaxtında biz xanımlar olanda, əmişə bir-birimizin yanında bir boş vaxt tapanda nədən danışa bilərik? Paltardan, nə bilim, bijuteriyadan, qırdan, qızıldan, oradan, buradan, gəzməkdən, ayaqqabıdan. Bax, ikiniz səhərdən pıç-çapıç, pıç-çapıç. Özdə ki, günahı da biraz kənarlaşdırdınız o tərəfə. Mən bilmirəm, siz nədən danışırdınız? Nə məsələ idi, Zakir? Hə? Nə deyək, gələn kimi aləmi qatırsan bir-birinə? Siz gələndən bizi ilə danışmırsınız, məcbur özümüz danışaq. Biz sizi ilə danışmırıq, reklama çıxdıq. Ay, neyiniyək? Neyiniyək? Mənə maraqlıdır. Bax, nədən danışırdınız? Mənə nə maraqlıdır? İslam, sən bunu necə yola gəlirsin?
Onunla yola gedirsən, idarədə tıxac olanda da yolu gedir, bunun yanmır. Maşının üstünə çıxıb gedir. Zakir müəllim, mənə nə maraqlıdır? İngilis dilini bilirsiniz siz? İngilis dilini? Ha. Şuan vaxtı marağım olub, belə, yaxşı bilmirəm. Ha, yox, çünki eşitmişəm ki, Zakir müəllim deyir ki, yəni ifaçı olmasaydım, yəni müəllim olardım, özü ingilis dili müəllimi. İngilis dilini? Hə, hə, ona görə maraqlı gəldi ki. Bu, ingilis dilində muğam da oxumaq olar. Əlalın araya, mənə elə gəlir. Bizim ehtiram qardaşları idi, intiqam ehtiram. Necə dedi, tiktotakoy, davay da svidaniya. Necə partlatdılar Rusiyada? Ay, ölkədən kənara çıxdılar. Rusiya meyxana demək çox çətin idi. İndi ingilis dilində də muğam oxumaq məncə çətin olar. Azərbaycan da gücdən oxuyuruq, sən deyəm. Ay, Zakir. Bəli, muğam da oradan çox çətindir. İndi sənətkarlar buradadır, indi onlar özlər yolunu bilirlər. Hər adam, hər ölkə, yəni muğam ifa eləyə bilmir. Düzdür. Amma indi Zakir müəllim başqa xarici ölkələrdə muğam ingilis dilində oxuyub, muğamı çatdırsa, lap əl olar. Zakirdən keçdik digər qonağımıza. Əliyevlər oturub, ikisi də baxır. Zakir Əliyev, Elgiz Əliyev. Elgiz bəy, biz də eşitmişik ki, siz də fransız dili müəllim olmaq istəyirsiniz. Bu nəsə? Əmim oğludur, deyir. Kim? Bu da bütün qohu məqrəbəsini yığıb çağırıb bura. Bu, belə şey olur. Kimin dünən qardaşı, bugün əmin oğludur. Kimin əmin oğludur? Əm oğlu sayılır da, qohumdur. Sayılır nədir? Yox, sayılır ayrı şeydir. Birazdan deyəcək, mətanət bibim qızıdır. Birazdan deyəcək, xalam qızıdır. Bilmirəm. Nə qohumluğunuzdur ki, belə? Evliyik də, evliyik. Elgiz deyir ki, mən onu ilk dəfədir, görürəm. Ya, ya, Bəhmən qardaş. Özündən soğuş deyilsin, qardaş. Əzimizdir, gözəl. Yox, yox, qadr göstərmədi, Elgiz belələri. Nə məsələydi? Ya, Allah eləməsin. Bəhmən əzimizdir, gözəl sənət var, gözəl oğlandır, gözəl qardaşlar. Sənətini qoyduq, nə qohumluğunu satın? 50 də, 50, 50. 50-siz, 50 elə olsa, bütün onda... O qədər qohum əqrəbə var ki. Dedin, əmi oğluyum. Yox, bu yaxşı kələ qohum deyil. Əmi oğlu deyil. Otur, qarmonunu aç. Otur, otur. Bizim işimizə qarışma. Bu səhətlə. Buna bax. Gələk fransız dilinə. Bir yerdə toyda olmuşsunuz, Elgiz? Çox olmuşsunuz. Gəlin, toya getməyə, gəlin, nəsə eləyər, üzvə durar sonra ki. Əmi oğludur, xal oğludur. Elgiz, Elgiz, vakal muğamuqdur. Sizin elə bir, mən elə hiss etdim, vakal səsiniz var. Mənə elə gəldi ki, sansa bir operanı da oxuya, bir hissi oxuya, romans, opera. Ya, mən yanılıram, nəsə elə hiss etdim. Valla, oxumamışam, yalandan deyərəm, oxumuşam. Amma nəsə özünüzdə hiss edirsiniz, o potensialı. Valla, nərdə bilirsiniz? Bə, bəlkə bir dənə, Rus demiş ki, prob eləyə, bəlkə bir dənə sınaqdan keçirək, olar nasılsa bir şeyi. Mən elə hiss etdim ki, nəsə bir romans oxuya bilərsiniz, ya, opera səsi, Pavarotti kimi. Sevdim səni, mən eləyəm. Aha, məsələn, bir balaca bənd, mənə maraqlı oldu o səs. Sizin səsiniz ləyə də çatır, Zakir müəllim. Hüsnü gözəl ayətlər yey sevgili canım. Olmuş bütün aləmdə sənin şəninə şəyən. Gəl ey nənə vaziz, gəl ey nənə vaziz, mənə bir çünki gözəlin bu səsidir aşıq əsan. Sordum ki könül tapılmaz onu axtarsa da insan. Rəhm elə dedim gəl, rəhm elə dedim, sel kimi göz yaşını töktüm, gəl qanım ilə oynamaz.
insafın əgər var isə söylə bu nizami sənlə necə rəftar eləsin ey məhtar sənlə necə rəftar eləsin ey Zakir, təşəkkür edirəm. Elgizə də təşəkkür edirəm ki, məhz bu əsərə elə müraciət etdi. Çox sağ ol. Səndəki o bir yemirəm deyəndən qorx, bir oxumuram deyəndən. Oxumuram demədim şeyə, amma şey Allah var eləsin. Deyim ya. Əslində trio canlı, həmişə trio olur. Məsələn, keman, tar, bir də qavalda bizim sənətkarlarımızdan biri. Amma bugün biz trio canlı burada bir məşq eləyəcəyik. Mən maraqlıdır ki, Günay, hər bir xanəndənin, hər bir bax, bu cür muğam ustasının arzusudur da ki, səhnədə, opera səhnəsində, niyə opera dedim? Çünki çox gözəl bir əsərdir də. Opera bizim canımızdır, ciyərimizdir və mən istərdim ki, sən özünü sınamaq istərdim. Məsəl üçün, hansısa bir əsərdə, bir Leylidə və yaxud da ki, digər əsərlərdə. Əslində, Mətanət xanım, bu sual çox verilib mənə, həmişə də efirdə verilib ki, sən məhz Leyli roluna yaxın bir obrazsın, görünüş baxımdan. Çünki Leyli çılız bir qız olur. Bəli, balaca qız olur. Mən buradan da salamlayıram ustadımı, Mənsum İbrahimovu. Yəni, Mənsum əlimin timsalında, yəni Leyli Məcununu uşaqlıqdan sevmişəm. Və onunla bərabər 2015-ci ildə bizim Bakı Mariano teatrının kuklalardan ibarət Elgiz də orada bir əsər Leyli Məcununu canlandırdı. Orada İfa məhz bizə məxsusdur. Mən Leyli rolunda, Mənsum müəllim Məcun rolunda, Məcunun atası da Elgiz və həqiqətən o Fransada ilk öncə premierası oldu. Hal-hazırda da Bakı Mariano teatrında səsləndirilir. Bakı Mariano teatrında. Amma inşallah qismət olsa opera balet teatrında da dəvət alsam böyük məmnuniyyət. Məsum əlimin tələbəsisən. Gözəl. Məsum əlim də qonağımız olacaq yeni gəlmişkən. Sabah deyəsən inşallah. Yox, gələn həftə. Gələn həftə. Hə, gələn həftən 28-ci. Bax, sabah mənim şənbə günü. Burada nə işim var? De. Şənbə günü mənim burada nə işim var? Bəs səni yox dedim, görüm yadımda qalır. Aha. Səfərdə olmuşsunuz bu yaxında. Elə sözümüz yaxşı gəldi. Səfərdə gedirlər, təbliğ edirlər ki, muğamımızı. Redaktorunuz Günay xanım səfərdə olub, elə bilən mahnı soxuyacaq səfərdə, yəni səfərdə. Yaxşı səndə. Mənə bir də bunu ki, hə. Çox sağ olun, Mətanət xanım. Bizim, yəni, gündəmdə olmamağımızın səbəbi o deyil ki, biz işləmirik üzərimizdə. Çox insanın sualı o olur, həqiqətən. Bilirsiniz də, bugün gündəmi çox təsirlər olsun ki, elə ifaçılar zəbt eləyib ki, bizə baxanda elə bilirlər gündəmdə deyilik. Amma həqiqətən, üzr istəyirəm Zakir müəllimdən, öz işimizlə məşğulluq, sənətimizlə məşğulluq. Qəşətdir, öz işimizlə məşğulluq. Və bax, ekranda da görürük. Çox sağ olun. Sənətkarlar. Mənsum İbrahimovun başçılığı ilə Qarabağ muğam triosu ilə. Çox gözəl. Rusiya Federasiyasının. Öz işinə məşğul olanlar gündəmdə olmur, ha. Rusiyanın Yekaterinburg şəhərində olduq. Çox gözəl bir konsert keçirildi. 850 nəfərlik orada zalda baş verdi filarmoniyada. Dövlət tədbiridir. Dövlət tədbiridir. Azərbaycan diasporasının və İSESCO-nun, UNESCO-nun birlikdə təşkilatçılığı ilə baş verdi. Buradan Mənsum müəllimi də salamlayıram ki, məhz özü ilə mənə apardı. Nə gözəl. Təbii ki, mən çox səfərlərdə olmuşam. Dünyanın 18 ölkəsində olmuşam. Bax, indi Günay. Ən gözəliydi. Bax, indi İslam, deyirsəm gündəm. Günay indi, Günay. Canlı efirdə bir əqqapsın belədiyyətdə dabanı sınsaydı, bütün hər yer yazmışdı indi ondan. Amma bu cür gedirlər, dünyada təbliğ edirlər. İdman kimidir, idmanda necə bayrağımızı qaldırırlar, o haqda yazırlar. Haqq eləyirlər, yazırlar. Amma bunu da yazmaq lazımdır da. Mən şov, sizə təşəkkür edirəm ki, tərəfdən. Siz məhz canlandırırsınız. Məsəl üçün, mənim xəbərim yox idi. Günay gedib, Mənsum müəllimlə, bax, bu cür gözəl konsertlər verib. Elə Elgizə gedir, canım sizə desin. Rusiya Federasiyası Yekaterinburq şəhərində. Bəh, bəh, bəh. Bu nə qəşəkdir.
Mən də salamlayıram bizim hörmətli sənətkarımız, Məsum müəllimi də, Elçin müəllimi də, Elnur qardaşımı da sağ olsunlar ki, yəni Azərbaycanın əlbəttə bayrağın hər yerdə yüksəltmək mütləq bizim hamımızın borcudur. Və biz Azərbaycan mədəniyyətinə bugün xidmət eləyiriksə, layiqincə xidmət eləyiriksə, o necə deyərlər, gündəm məsələsi əsasdır. Əsas mənim üçün odur ki, yəni Günah xanım düz deyir ki, yəni biz öz sənətimizlə məşğuluq. Öz sənətimizi necə deyərlər, vicdanla çiyinlərimizə daşıyırıq. Və o ki, qaldı indi o ayaqqabı sınmaq məsələsində. O ayaqqabını biz indi reklam vaxtı günahın ayaqqabısını balaca eləyək ki, onu düzəldək. Məsəl üçün dedim, onun ayaqqabısı sınsa mən ölməmişəm ki, o deyə göz ayaqqablarımı verərim, mən ayaq yalın gəzərəm. Yox, siz ayaqqabınızı verir, amma mən ayaqqabınızın da ala da bilərik. Amma şey... O gündəmə görə deyirəm. Yəni şey, əslində qardrobumuz var da burada. Dolu da ayaqqabılar deməyəcəm hardan. 35 qonağımız da gəldi, bir köynəyimizi geyib getdi. Zakir. Deməli bir qonağımız gəldi. Əslində yaxşı elədi. Amma yazdı. Onun qurbandı ona. Türkiyədən gəlmişdi qonağımız. Dedi ki, mənə bir şey verin, dəyişək də. Biz öz köynəklərimizə, yəni öz köynəm, mənim köynəm yoxdur. İndi kişi köynəklərindən birini verdik. Heç nə, özü də getdi, köynək də getdi. O da saynan da axı, sayırmışıq, görürük ki, çatmır. 10 dənə idi, 9 dənə qalıb. Heç nə. İslam kim? İslamı qoymur, edə aşağı. Biz Sinan Erkoç Sinan Erkoç idi qonağımız, canlı bağlantıda dəli oldum. Belə, mənə maraqlıdır ki, pedagogsuz hər biriniz, eləmi, tədris edirsiniz. Çox qəribədir. Bax, qızımız deyir ki, Məsum müəllim. Məllim olub, filan kəs məllim, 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 məllim. Mən də istəyirəm ki, bir 10 ildən sonra, bir 5 ildən, 10 il çoxdur, bir 5 ildən sonra desinlər, mən İlgiz müəllimin tələbəsiyəm, mən Zakirin tələbəsiyəm. Necə yetişdirirsiniz o uşaqları? Peçinə, suyun vaxtında verirlər gübrə. Yox, suda gübrə. Bax, ay salə, su, gübrə, həmin şeydir. Yaxşı uşaqlar yetişir, amma hər oxuyan molla fənah olmur da. Yəni, uşaq var, istedadı var, məsələn, yaxşı da öyrədirsən. Amma sonraki həyatında görürsən ki, özün... Bu sənət elədi ki... Çox əziyyətli bir işdir. Çox əziyyətli. Həm təkcə sənəti öyrənməklə deyil axı. Xalqla davranış var. Səhnədə özü aparmaq var. Yəni, bunlar hamısı bizim o sənətimizin sintetik... Deyəcək ki, teatr sintetik sənətdir. Bu muğam sənətdə sintetik sənətdir. Həm... Orada istedadın var, qaval da ifa edirsən, muğam da oxuyursan, amma həm də axı davranış var, həm ədəb-ərkan var, səhnə mədəniyyəti, səsvi qorumaq məsələsi var. Yəni, lazım olan yerdə sən yaxşı oxumalısan. Yəni, sabah sənə konsertindir, bugün sən gedimsən, necə deyərlər, nə bilim, harası getmirsən, soyuqlamsan, konsertdə oxuya bilmirsən, uğur qazana bilmirsənsə, yəni, bu müəllim yazıqına qərsən, yəni, müəllim... Tələbələrimiz, yaxşı tələbələrimiz var, şükür Allaha, elə hamımızın var. O tələbələrin, müəllimlərini səhnəyə dəvət edirik. Üçünüz də durun, gəlin. Buyursun, sonra Zakir müəllimə bir sual verəcəm. Çünki oxuyan ki, çünki reklama çıxanda kəsilməsin. Buyurun, İlgizcan, buyurun. Mən də təbii ki, yəqin ki, müəllimimiz izləyir. Mənim də müəllim Məsum İbrahimovdur. Ay, maşallah, Məsum müəllim. Mən salamlayıram tələbələrdəki inşallah hər birinə uğur arzulayıram. Amma Zakir mənim sözünə qüvvət, qabaqki tələbələr yoxdur. Qabaqki tələbələr yoxdur. Niyə? Bu barədə danışarıq. Gəlin görək, canlı ifa. Canlı ifamız gəlsin. Durun, gəlin bura. Nə ifa edəcəksiniz? Spontan bir şey. Mikrofonlar sizdədir. Çox fikirləşmə, ay Zakir. Saçların tez ağarar, ay balam, dur ayağa. Aha. Min şur zildi, məni də min dəmin. Maraqlı danışıqları var, ansambıldan. Nigara zülfü və tavşır, üzündən bir kənar olsun. Müzik
nigara zülfü ve tapşır, üzünden bir kenar olsun. Tökülsün gerden elçin çin, yerinde berkarar olsun ya. Eğer zülfün tutar uyuyan, perişan hal olar halın, reva görme. Reva görme, sınıf çölüm dağılsın, tarımar olsun ay aman, ay aman, ay aman. Nigarım sen güzellikte güzel bir nevcavan yoktur. Nigarım sen güzel bir nevcavan yoktur. Cihanda can alan çoktur, senin tek can alan yoktur. Acayip hale düştün. Acayip hala düştüm, nazik gemzenden nigarım, nigarım. Ne bir yolluk çıkanım, ne sağlam bende can yoktur. Aman yazmışam adını tek koyup
Deyirik. Bax, reklamda da nə qədər bizə yazırsınız. Çox sağ olun. Bu sizin verilişdir. Bu ailəvi bir verilişdir. Deyirik, gülürük, qonaqlarımızla söhbət edirik, onlarla zarafatlaşırıq və onları dinləyirik, onları eşidirik. Əslində bu çox gözəldir. Əgər mənə yazırlar ki, Astaradan Ruhəngiz xanım yazıb ki, ay mətanət, laf ruhumuz dincəldi. Məndən nə gedir ki, bizdən nə gedir ki, bizim elə borcumuzdur ki, sizin ruhunuz dincəlsin. Bizə ailələr baxır, körpələr baxır, uşaqlar baxır və bugün kimin doğum günüdür mənə bir deyərdir. Aha, ad günü olanlar baxır. Tamirlan balamızın neçə yaşı olur? Bilmirsən, nətər qohumsan sən. Rafael bəy, ay mətanət, bizə Tamirlan balamızın. Bəlkə Tamirlan 50 yaşı var. Yox. Anası atası üçün baladır da o. Olsun, bizim Tamirlan balamızın bugün doğum günüdür. Təbrik edirik balaca balamızı. Bilmirəm neçə bal. Bəlkə də 50 yaşı olur. Elə həmişə belə cavan qalın, həmişə gümrah qalın. Rafael, təbrik edirik sizi. Bu dəqiqə hamınız bizi izləyirsiniz. Bir xanım var, bir anamız var. Adı Sevgilidir. Çox gözəl bir adı Sevgili. Mən şey xanımı görəndə deyirəm, Sevgili yarım, nananay, nananay. Adı mamanın da deyə, oxuya bilmirəm. Amma mən də ona deyərəm ki, Sevgili, tut əlim. Elgiz, konsert verməyə hazırlaşırsınız. Hə, özdə Muğam mərkəzində. Hoppa. Bəli. Deyir, orada. Nə sorusunuz o? Ay, belə şey yoxdur. Mən oranı salıq. Ay, Elgiz, konsert səni. Mən oranı salıq istəyəm. Günaydan soruşuram ki, sən də oranı salıq istəyəm. Yox, yox, yox. Biz sən tamaşaçılar üçün belə elədik. Belə qəribə soruşdur. Doğrudan, mən konsert verəcəm. Ay, Günaydır, mən nə bilim. İnşallah, bir ay ərzində Allah qoysa orada solo konsertim olmalıdır, inşallah. Ay, nə gözəl. Neçə saatlıq və repertuar nədir? 2017-ci ildə bir dənəsi olub. Aha. İndi də hazırlaşırıq, inşallah. Haradırsa bir saat yarım. Sola konsert verəcəksin. Yəni, konsertdə ancaq sol tərəf oxuyacaqsın. Sola, sağa konsert verəcəksin. Solda oturacaq. Solda oturacaq və oxuyacaq. Sol tərəfdə oturacaq. Sağ tərəfdə kamanla tar oturacaq. Hə, bax, bax, bax. Onda olur solo konsert. Bəli, bax, Zakir müəllimə bayaq sual vermək istəyir. Bizi vəziyyətdən çıxardırlar. Hə, yoxsa, Zakir müəllim, bayaq tələbələrdən söz düşmüşkən reklamlara bağlandı. Tələbələri arasında baxırsınız da, görürsünüz ki, məsələn, kiminsə istedadı, məsələn, azdır, cüzidir. Yəni, o qədər istedadı yoxdur da, yəni, həvəsi var gəl, amma dəhşət həvəsi var bunun. Can atır hər gün, əl çəkmir, yapışır ki, mən bunu oxumalıyam, gedir, nə bilim, qəzəl öyrənir, muğam öyrənir ki, mən bunu... Amma dəhşət istedadı olan adam tənbəlli eləyir. 100 dəfə deyirsiniz ki, abala, sən haradasan, nə bilim, belə bir canə yəni. Var elə insanlar, eləmi? Necə istiqamətləndirirsiniz? Bax, o az istedadı olub, amma həvəsi olanları necə istiqamətləndirirsiniz? İstedadı baxırsan ki, yoxdur, amma elə can yandırır, hər yerdə də var.
Bir de görsən ki, istedadı olanlar böyle, ya buna bakayım, ben bununla. Ama onun o kadar da həvəsi yoxdur, istedadı aha, yok. Aha, bak şey, olur ya da oradan can yandırmış. Bir tip insanlar yok, tembel var. Tembel düz deyirsiniz, tembel əsasən o... Hemen o tələbələrə nə demək istəyərdiniz? Bak, o istedadı var. Bir de Çin dilində sualı verersen. Hə, doğrudan, musiqiçilərin öz danışığı da var. Hə, dinmə, sən Çin dilində. Hə, bir axtan deyərsən, bir axtan deyərsən. Valla uşaqlara mən nə deyim? Bilirsiniz, bu sənət üçün doğulmaq lazımdır. Mən elə bilirəm. Sənət üçün doğulmaq lazımdır. Nəyə görə deyirəm? Sonra onu görürlər efirdə həmən adamı. Deyir, filankəsin müəllimi olmuşam, deyirlər bunun oxumağına bax. Müəllim buna nə öyrədib? Bu faktlar da olur ha. Və müəllim pis vəziyyətdə qalır. Həmən müəllim də kəslə-kəslə qalır ki, mənim 10 tələbəmdən məsələn 8-i dəhşət istedadlı amma tənbəl idilər. Bu 2 nəfər elə belə də indi bunlar çıxıb üzə. Mən səndən razıyam. Həvəslə gəlib çıxıb. Orda sizin adınız pis sallanır ha sonra. Mənim pis tələbəm yoxdur. Mənim tələbəm. Bayaqdan deyirsən ki, bəli, var indi deyir, mənim pis tələbəm yoxdur. Belə həyatda var da, hər hasta gəlir. Məsələn, mən incəsənət institutunu bitirmişik də, yəni pis tələbə olmuşam. O vaxtı bizdə elə istedadlı, məsələn, ifaçılar var idi ki, mən o vaxt Asif Zeynallıya gedirdim. O xanəndələr onda var idi, yaxşı ifaçılar. Məsələn, onlar... Necə deyim, o səsi var idi, amma heç nə öyrənmədi. Ay, sağ ol, düz deyir. Çalışmır, bir dəyə söz öyrənmirsə, bir dəyə qəzəl öyrənmirsə. Düz deyir. Təzə repertuarında təzəli yoxdursa, yenili yoxdursa, onsuz laf bugün tanınmısan. Əgər yenili yoxdursa, inkişaf yoxdursa, sən bir il, iki il moddan düşürsən, heç kimə də lazım olmursa. Moddan deyəndə, yəni dəbdən düşürsən. İndi o Çin dilində sualı verir. Yox, doğrudan musiqiçilər çox vaxt, belə deyim, məsələn, sıradan bir adam bilmir. Məsələn, Zakir mənim gəldi oxumağa başlayanda, deyir ki, orada şu cəhargah, sol cəhargah, nə bilim, belə danışırlar öz dillərində. Can kim, kim? Hə, elə bil ki, hə. Öz dillər, yox, əslində də, onlar bilsə, məsəl üçün dedi ki, miyim, əm üçün yüksək. Yox, bildim, elə musiqiçi var, ifa eləyə bilir, amma bilmir. Ahirə şey olar, bilməlidir. Hə, də gəlir, məsələn, ifaçı başlayır, bir dilli, deyir ki, sən bir dənə oxu, mən bilirəm, haradan gələcəm, bab elə eləyir. Hətta biz başlayanda mən də musiqi təhsilim yoxdur. Məsəl üçün, biraz zil idi, dedim, bu hardandır ki, midə, dedim, xeyr, mənim səsim reydəndir. Bəli, reydən. Yəni, bunu bilməmək artıq mümkün deyil axı. Yaxşı deyir ki, İncəsənət Universitetində bizə hər bir şeyi öyrədirlər. Redaktorımız deyir ki, biz bilmirik. Siz bilməsəz də olar, əsas biz bilirik, bəsdir. Yəni, onu biz xırdalığına qədər öyrənirdik. Mən müğənni deyiləm, amma mənə də lazımdır. Səhnədə o qədər olur ki, bir də görsə nəsə oxuyuruq, nəsə ifa edirik. Yəni, insan səhnəyə çıxırsa fərq etməz, aparıcı olur, kim olur olsun. Yəni, hətta lazım olur serialda belə, o bizə lazımdır, istedadın olmalıdır. Gəlir ifası deyir ki, solca hargahdan ansambl çalmayıb, belə bir, nə oldu, belə bir, məllim sizə deyil. Mən sənə bir şey deyim, adını çəkməyəcəm o xanımın. Bir dəfə verilişimə gəldi, mən MTV kanalında çalışanda gəldi verilişə. İnandırım ki sizi, ürəyimi sənə açsam, o zili var axı. Gəldi, dedi ki, filan yerdən ifaçılara canlı. Mən mənliyimlə dedim, vaxtsay bu buradan başlayırsa bunun zilini necə qaldıracaq? Vüsal Acıyev, Allah şahididir, Vüsal qonağım idi. Vüsal gəldi, Vüsala belə elədi, bax Zakir ver mikrofonu. Qız oxudu, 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 gördü ki, zilə getmir, belə elədi. Ola, ola, sən oxu, Vüsal verir, nə? Vüsal yazıqdır, nə oxuyum? Bax, belə vəziyyətdə olur. Yəni, insan bilməlidir ki, səsin tonu hara qədərdir də, bundan gedir söhbət. Yəqin ki, mətləq, amma onun təhsilsiz ifaçı ola bilər də. Məncə də. Təhsilli ifaçı necə ola bilər? Deyirsən, o gündəmdə olanlar. Ay, sağ ol. Ay, sağ ol. Bax, gündəmdə qalmaq istəyənlər. Amma çox şükür ki, Zakir mənim dediyi kimi Azərbaycan Dövlət Mədəniyyət İncəsənət Universiteti, Azərbaycan Milli Konservatoriyası hal-hazırda mən orada çalışıram. Yəni, bunlar orada təhsil almışıq, onlar bizə öyrədirlər axı. Yəni, başqa cürdə necə o diyavırçılıq olar. Günah xanım, sizin də tələbələriniz var. Əlbəttə, mənim... Bax, məsələn, uşaq neçə yaşından başlamalıdır, gəlməlidir muğama, bu məşğul olmalıdır? Neçə yaşına kimi? 9-10 yaşı musiqi məktəblərdir. Universitet yaşları təbii ki, bilir ki, universiteti bitirəndən sonra, amma 9-10 yaşdan musiqi məktəbi. Bir də Zakir, oğlanların bir səs dəyişməsi. Onda neynirsiniz? Baxırsan ki, gözəl səsi var, istedad. O dönəmdə, bir il, iki il, o müddətdə neynirlər uşaqlar? O müddətdə özü qorumalsan da. Məsələ, qorumaq nə? Olmaz. Amma təmiz oxumamaq da düzdür. Musiqidən ayrılmaq olmaz. Yəni, ayrılmırsan. Amma o müəyyən qayda qanun var. Bir var, çox adam var ki, birdən-birə görsən ki, bugün səs dəyişəndə
Bir de görsən ki, bugün səsin qəşəng işlədi notları. Səhər durursan, görsən, təmiz ondan əsər alınır. Niyə dedim? Çünki Təyyar müəllimi salamlayıram burada. Hə, Təyyar müəllim, məsələn, Kənan balamızı qoymur oxumağa, düz deyilir. Çünki onun gözəl səsi var, çox gözəl. Mən bir şey deyim, mən o vaxtı, harada 96-97-ci ildə Bənövşə Şaxorunda oxuyanda, Allah rəhmət eləsin, Əfsər Cavanşirov, dəhşət zil səsim var idi. Hər dəfə evdə valideynlərimə deyirdi ki, bu uşağı qoymayın oxusun, qışqırsın. Mən də futbola gedirdim. O vaxtı bir 4-5 il futbolla mən. Futbolla da qışqırırdıq axı. Aha, be, çıx, bax beləsə. Deyirdi ki, abala, sən qışqırma, səsi və ziyandır, semizka çıtlamaq olmaz, dondurma yemək olmaz, o qədər şeylər. Sən oxu, bunu oxumağa qoymayın, oxumağa qoymayın. Bir gün dərsdən gəldim, iki aldım, ama qayıtdı ki, abala, sən dərsi niyə oxumursan? Deyim, əfsər mənim deyir ki, oxumaq olmaz. Siz elədiniz də, siz elədiniz də. Mən toxumuram da, qoyuram. Baxa, hər şey var. Bilirsiniz niyə deyirəm? Səhnə elə bir şeydir ki, bura bəzən olur ki, hə, müğənnilər maşallah olsun ki, bura gələnlərin hamısının canlı ifası var. Çünki canlı musiqi varsa, gözəl səslərimiz varsa oxuyacaqlar. Yeni-yeni səslər də var. Hətta biz yeni demişkən bir müsabiqə elan eləmişik. Hardadır? Hanı mənim telefonum? Bir dəqiqə. Mən bu dəqiqə çatdırıram. Biz istedadları axtarırıq. Bəli, istedadlar, istedadlar axtarırıq. Yəni söhbət nədən gedir, kimdən gedir? Bu dəqiqə mən adam var ki, belə deyir. Flankəsin adamı var, gedib çıxıb efirə. Flankəsin nə bilim kimi var, gedib. Bax, istedadım var, gəl. Bu dəqiqə. Şərait yaratmışıq. Gəl özünü göstər. Ay sağ ol. Mən indi bu dəqiqə. Bax, məsələn götürək ansamblımızı. Bax, Bəhmən. Bəhmən özü traktor var, şumlamaqla məşğuldur. Şərait yaratmışıq, qarmonun çalır. Bax bu qardaş. Əslində mən sizə bir şey deyim. İslam, bilirsən nə yadıma düşdü. Bax, tarçalan qardaşımız. Yaxşı pambıq yığır. Gəlib, şərait yaratmışıq. Sağ olsunlar. Ay İslam, bilirsən nə yadıma düşdü. Tapıb, hə, deməli, bilirsən nə yadıma düşdü. Deyir, o Bəxtiyar filmində. Hamı, ay əzizlərim, yaxşı oxuyan, oynayan varsa klubumuza gəlsin. Doğrudan da, əgər sizin qeyri-adi istedadınız varsa, yox, əgər doğrudan da elə musiqi ilə bağlı, rəqs ilə bağlı, qeyri-adi nələrsə bacarırsınızsa... O keçən nəfər kimi yox, bir nəfər gəldi, dedi ki, 5 dəqiqə başımı suyun altında saxlayıram, ölüm eləyəcəkdi burada, qalacaqdı üstümüzdə. Biz hətta Instagram səhifəmizdə paylaşım etmişik. Deməli, gəlirsiniz, hara, Xəzər telekanalına da gələ bilər, ürəyiniz istəyirsə, amma 050-880-81-61, 81. Və salam, bizim artıq vaxtımız da bitdi. Elə bir ki, əskərlər kimi. Sağ olun, biz də birinci gün görüşəcəyik. Salamat qalın, altıdan sonra sizinlə biz həmişə burada olacaq Xəzər axşamında. Salamat qalın, qaçdıq, tələ, vaxt qardı, vaxt qardı.